İrəvanla bağlı məxfi sənədin ortaya çıxması ilə bağlı xəbərlər var. SSRİ Mərkəzi İcraiyyə Komitəsinin 1936-cı ildə İrəvan şəhərinin adının dəyişdirilməsi ilə bağlı sənədi ortaya çıxıb. Sənəddə SSRİ-nin bir sıra subyektlərində ad dəyişikliyi öz əksini tapıb. Dəyişikliyə əsasən İrəvan şəhərinin həmin tarixdən etibarən Yerevan adlandırılması qeyd olunub. Siyahıda qədim Tiflis şəhərinin də adı yer alıb, şəhər məhz 1936-cı ildən sonra Tbilisiyə çevrilib. Gürcüstanın Barjum şəhəri də dəyişikliyə məruz qalaraq Barjumi olub. Bundan başqa, Abxaziyanın Batum, Acaristanın Suxum şəhərləri də Batumi və Suxumi adlandırılıb. Bax belə, bu 1936-cı ilə aid SSRİ Mərkəzi İcraiyyə Komitəsinin sənədidir, hansı ki İrəvanın Yerevana dəyişdirilməsi də bu sənəddə qeyd alınan faktlardan da əziz tamaşaçılar.